Türkiyə hərbiçilərinin Azərbaycanda qalma müddəti daha bir il uzadılıb. Asavropa.com xəbər verir ki, Türkiyə Böyük Millət Məclisinin bununla bağlı qərarı resmi qəzetdə dərc olunub. Bildirilib ki, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın imzası ilə ölkə parlamentinə göndərilən qanun layihəsi müzakirələrdən sonra təsdiqlənib. Qərara əsasən, Ağdamda Türkiyə-Rusiya birgə monitoring mərkəzində fəaliyyət göstərən Türkiyə hərbiçilərinin Azərbaycanda qalma müddəti daha bir il uzadılıb. Xatırladaq ki, 2020-ci il noyabrın 17-sində Türkiyə Böyük Millət Məclisi ölkənin silahlı qüvvələrinə qoşunlarını bir il müddətinə Azərbaycana göndərmək səlahiyyəti verib.